Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, buyurun baxın. 225 baş. Birinci, ikinci qarna, bax belə boz şişəklər satılır. Buyurun baxın. Heyvanlar da görürsünüz, göz qabağındadır qoyunlar. İçində tək tük üçüncü qarna var, hörmətli izləyicilər. Hamısı birinci, ikinci qarnadır. 40 başı da balalıdır. Qalan da qızıl yerin boğaz heyvanlardır. Buyurun, baxın. Kim almaqsa dərəyə qısaqlasın. Maşallah olsun, hamısı boz kərək heyvanlar. Buyurun, bax. İçində 7 dənə də tumluq qoçu var, hörmətli izləyicilər. Onu da qeyd edin, biləsiniz. 7 dənə tumluq qoçu var. 40 dənəsi balalıdır, qalan da hamısı boğaz şişəklərdir. Durnadır, ay durna, maşallah olsun. Buyurun, bax. Görün nə heyvanlardır da bugün çıxıb satdığa, hörmətli izləyicilər. Almaq istəyənlər mənimlə əlaqə saxlasın, bax, bozlara baxın. Hamısı bozdur. İçində 3-4 dənə qomralı kərə var, qalanı hamısı boz kərədir. Almaq istəyənlər əlaqə saxlasın. Qardaşla yönləndirəcəm, danışsınlar. Gəlib heyvanları alsınlar, aparsınlar. 225 baş heyvandır. 40 dənəsi balalı, qalanı da boğaz. Qızıl yelən boğazı, büyünə səhərə, büyünə səhərə. Buyurun, baxın.